отмечаем 98-ю годовщину государственного праздника Азербайджана, Дня Республики. Образование Азербайджанской Демократической Республики было историческим событием для азербайджанского народа, который обрел долгожданную независимость. Это было также историческим событием для всего исламского мира. Це була на той час. Сучасні відносини між Україною та Азербайджаном, які ми по праву характеризуємо як стратегічне партнерство. Коли розлуку нестим. Я поздравляю весь азербайджанский народ, поздравляю с этим праздником, праздником независимости. Поздравляю с тем, что азербайджанцы получили независимость, свое государство, возможность развиваться в своем государстве. И я желаю, чтобы Азербайджан дальше цвел, дальше процветало государство и росло благосостояние граждан Азербайджана. Азербайджан Республикасының 28 май 1918-ci il yaranma tarixidir və bu yaranma tarixinə qədər biz Azərbaycan xalqını təbrik edirik. Arzu edirik ki, Azərbaycan dövləti bu 98 il ərzində çəkdiyi əziyyətləri bir daha çəkməsin və öz yolunda qətiyyətli, iradəli olsun, gələcəyi parlaq olsun və biz xalqımızı bu əziz gün münasibətindən təbrik edirik. Və... Aslan Bəli. Mən bilirəm ki, Azərbaycanın ən yaxın qardaşı, ən yaxın dövləti Türkiyədir. Və biz Türkiyənin Azərbaycana dəstəyini hiss eləyirik. Bizim qardaş millətimizin dəstəyini hiss eləyirik. Və inanırıq ki, Türkiyədə də olan problemlər hamısı Türk dilli millətlərin gücü bu problemlərin həllinə yetər və çatar. İnanırıq ki, biz Türkiyənin və Azərbaycanın gələcəyini məhz dünya lider dövlətlərin birindən görürük. Mən Ukraynada yaşayanlar Azərbaycanlılar adından bütün dünya Azərbaycanlıları Respublika günü münasibəti ilə təbrik edirəm. Onlara xoş günlər arzu edirəm. Gün o gün olsun ki, bu Respublika günümüzü biz Qarabağımızda, Şuşada qeyd edirik inşallah.